Avstraliyanın Gold Coast bölgəsində yaşayan Riley Stuart adlı şalı TikTok-a yüklədiyi videodan 25 min manat pul qazanıb. 13 yaşlı qız qeyri-adi formada olan çipsi görəndə təəccüblənib. Sonra o təəccübünü sosial media dostları ilə bölüşüb. Çipsin görünüşü hər kəsin diqqətini çəkib və onlar qıza həmin görüntünü satmağı təklif edib. İzləyicilərin təkidindən sonra çipsiləri satışa qoyan qızna az nə çox 25 min manat pul qazanıb. Belə ki, o qulu ödəyən şəxsə çipsinin markasını təqdim edib. Salyan rayonunda ölümlə nəticələnən yol qəzası baş verib. Hadisə bu gün səhər saatlarında Köhnə Ələtəstarə magistral yolun Arbatan kənd avtomobilinin kəsişdiyi ərazidə qeydə alınıb. Belə ki, VAZ 2107 markalı avtomobil motosikletlə toqquşub. Reza nəticəsində motosikletin sürücüsü Salyan şəhər sakini, 1968-ci il təvəllüdlü Hüseynov Mübariz Əflatun oğlu müxtəlif dərəcəli ağır bədən xəsarətləri alıb. Yaralı Salyan mərkəzi rayon xəstəxanasına aparılarkən yolda keçirib. Faktla bağlı araşdırma aparılır.